Xoş gördük. Mətanət Ay şirkətinin var sponsorluğu ilə yeni evim yenə də efirdədir. Biz yola düşdük, komandamızla gəldik bu dəfə Binəqədi rayonuna. Bizə gələn məktubların arasında küçük bir hanımın məktubuna rastladık. O da Aytaç hanım. Dedi ki, nənəmlə dedəmin otağını değiştirmek istəyirəm. Biz de cevap verdik ki, sən evdə ol, nənənin dedəni hazırla, sürprizə gələcəz biz. Bizi gözləyirlər. Otağın şəkillərini görmüşük, amma gedək canlı görək. Canlı canlı görək ki, nə var, nə bitir orada hər şey. Gedək baxaq. Gəl, deyəsən elə düz gəlmişik. Hoş geldiniz. Salam. Hoş geldiniz. Gəlin, gəlin. Ay, ay. Bu da mənim nəvəm, Aytaç sizə müraciət edən qızımız. Ay, nə gözəl. Sizin adınız necə oldu? Gülöyüşə xanım. Nə gözəl. Deyəsən elə. Sən mi bizi mail attın? Bəli, mən sizə mail attım ki, gəlin nənəmiz istirahət otağımız gəldi. Evdə də ikinizsiz? Yox, yoldaşım da evdədir. Gəlin. Ha, nə gözəl. Gəlin, gəlin. Çox sağ olun, gəldiyinizə görə minnətdaram. Ateliyə mən həqiqətə baxıram. Hamçı qaranlarına sizin... Bütün verilişləriniz deyirsiniz. Bütün verilişləriniz deyirəm. ATV kanalı ən çox izlənən kanaldır. Bəli, ona görə də onu, mən həmçədə onu izləyirəm. Qarara deyirəm ki, o kanalı, atın o kanala baxmalıyam mən. Sizə görür, çox sevirəm. Həqiqətə inanımcıdır, inanıram. Bir də xoş gəlibsiniz. Minnətdaram, Allah razı olsun. Nəvəniz? Nəvəniz məktub yazıb bizə. Bəli, nəvəm baxır, deyir ki, papa, çağıracam onları gəlsinlər. Onları çağıracam, gəlsinlər. Mən də nəvəmə inanmışam. Çox sağ olsun da nəvəm ki, inancıdır. Mən nə vaxt nənəmlə həmişə bu verilişə baxanda nənəm istəyirdi ki, bu otağı düzəltsin. Amma mən bir dəfə buna sizin verilişə emeyl attım. Nənəm inanmadı, amma mən inandırdım ki... Nənə, hələ də inanmadı hələ. Sağ inandım. Qızımız amma inanır. İnanır, bəli. Ona görə də bax, biz bugün buradayıq. Biraz sizi tanıyaq. Siz nə işlə məşğulsuz? Mən evdar qadınam, yoldaşım da əməkdar pensiyacı işləyir. Nə gözəl. Çox sağ olun. Təmir eləmək istədiyiniz otaq buradır. Şəkildə görmüşük. İndi burada bəyənmədiyiniz o nöqsanları siz deyin, biz eşidək. Biz onu sizə buraxmışıq. Onu belirsiniz, gəlmişək. Necə? Ürəngizədir, necə? Necə, sizin ürəngizədir, bizim belə. Heç narahat olmayın, təmir işi bizlidir. Elədir, elədir. Nə yaxşı ki, tamaşaçılarımız, izləyənlər, bax elə siz, ailələr bizə etibar eləyir. Amma nəvəniz yazmışdı ki, nənəm narazıdır, otaqda nəmişliklər var. Nəmişlik var, biraz da köhnə remontu, bir onların remontudur. Girərkən burayı gördüm mən. Bəli, bəli, bəli. Yəni, çox... Ora nəm çəkib. Buray, hamam böyüründədir, ora görə oradan nəm çəkib. Hamam var divarda, arxasında. Bizim Mətanət Aş şirkətinin baş sponsorumuz elə gözəl məhsulları var ki, 100 ildə geçsə də heç nəm çəkməyəcək, rütubət də olmayacaq, heç bir şey olmayacaq. Doğru mu? Düzdür. Evlərdə gördük biz bunu. Elədir. Ən çox sevdiyiniz... Açıq rənglər olsa daha yaxşı. Açıq rənglər. Açıq rənglər olsun. Biraz bundan göyçək olsun. Gözəl xanımdır. Əgər siz onu bəyənmişsinizsə, deməli ki, gözəldir. Gözəl durumumuz olsun. Nəvə Aytaç, nənə və babasının köhnə təmirli evini təmir etdirmək üçün bizə müraciət etdi. Gülöyüşə xanım evdar qadın, Əjdər müəllim təqaüdçüdür. 10 il bundan əvvəl bu qonaq otağını təmir ediblər. 3 gün keçməz ki, onları təzə təmirli qonaq otağı ilə sevindirərik. Gördüyünüz kimi əşyalar azdır. Fərqli yumuşaq mebellər, masa və oturacaqlardan başqa demək olar ki, böyük nələrsə yoxdur. Divar kağızları çox köhnəli. Zarafat deyil. 10 il əvvəl vurulub. Nəmişlik də bir yandan işi çətinləşdirib. Düzü otağa diqqətlə baxanda görürəm ki, köhnə təmir zamanına görə xeyli müasir olub. Hər halda tavan, pərdə, döşəmə bu barədə nəsə deyir. Yeni evimin əl işindən sonra burada nələr olacaq? Bunu verilişin sonunda görərik. Gülöyüşə xanım çıxanda dedi ki, çılçırağımı istəmirəm, dəyişdirəsiz. Nə gözəl adı var. Gülöyüşə xanım. İlk kez duydum ben. Çox gözəl adı. Bunu dəyişdirəlim.
Yox, dedi istəmirəm dəyişdirəsiz. Onu Vüqar, əgər Vüqar ilə Nəriman bunun üstünə, Nərimanın üstünə düşsə altında qalacaq. Ona görə heç dəyməsinlər belə qısa çıxardıb kənara qoyamaq. Çox böyük. Amma Nurkan, divanı gördün. Hı-hı. 166 minlər. 166-lıq sizlik divandır bu, tam sizlik divandır. 166 gələr, onu gözəl təmizləyər. Amma sən nəmişliyi gördün də Nurkan. Çox, çox, heç belə ev olmamışdı. Bizim için hiçbir ev bu zamana kadar problem olmamıştır. Olmuş mudur? Olmaz. Vatandaş şirketi varsa başımızda hiçbir problem yoktur. Elədir. Çünkü her bütün mahsullar var. Ağdağı var, Rokolu var, Binderi var, sonra rütübetin önünü almak için var. Nemişin her şey var. Her şey var vatandaş şirketinin. Laminant yaxşıdır, yaxşı vəziyyətdədir. Ona görə məncə ehtiyac yoxdur dəyişdirməyə, amma divarları, plintusları... Birazdan gedirəm seçimlərə. Sən get. Hətta bugündən yox, sabahdan başlayacağım seçimlərə. Başlayalım, çünki birazdan 166 min depo xidməti gələcək. Bunları bütün əşyaları götürəcəklər. Mən də burada yanlarında olacağım. Gedirəm, dincəlim bugün. Sabahdan isə seçimlərə başlayıram. Ustalar gəlsin, sən öz işini bilirsən. Mən getdim. 166 yük daşıma xidməti gəldi. Niyə gəldilər? Yəqin ki, bunu bilirsiniz. Baba və nənənin əşyalarını ehtiyatla toplayıb, səliqə ilə qutulaşdırıb öz depolarına aparırlar. Bu depo dediyimiz yer haradır? Ola bilsin aranızda elə adamlar var ki, ona qaranlıq qalır. 166 yük daşıma xidmətinin deposu xüsusi ambardır. Temperaturu normal, nəmişlikdən izolyasiya olunmuş, etibarlı bir məkandır. Ev sahibləri rahatlıqla əşyalarını burada saxlaya bilər. Salam, necəsiz? Salam Vüqar usta, Nərman usta. Necəsiz? Biz yaxşıyıq, siz necəsiz? Şükür, biz yaxşıyıq, siz necəsiz? Nurkan bəy yoxdur. Mən bayaqdan buradayam. Nurkan bəy 166 yük daşıma komandasını yola salmağa getdi. Görürsünüz də, sizə iş qoymayıblar. Sizə ancaq təmir işi qaldı. Bəli, elə bizim də əsas işimiz təmirdir. 166 sağ olsun, bizə kömək edibdir. Vüqar usta, nə fikirləşirsiniz? Rahat olmuyor. Mətanət A şirkətinin keyfiyyətli məhsullarına istifadə edib, dinləmişdi. Elə sizə güvəndiyimdən belə ürəklə danışıram da. Mən buralardayam. Gözüm sizdədir. Başlayaq. Ustalarımız başladı. Döşəmənin kül kənarları söküldü. Divarlar Mətanət A-nın xüsusi məhlulu ilə yuyuldu. Mətanət A şirkəti ekoloji baxımdan təmiz, insan orqanizminə ziyan vurmayan təbii gips əsaslı ağdağ astar məhsullarının keyfiyyətinə zəmanət verir. Hazırlanması sadədir, rahat işlənir, çatlamır, istilik və səs izolyasiyası yaradır. Ağdağ suvağını istənilən növ materiallardan hazırlanmış divarlara vurmaq olar. Nərman usta ağdağ astarını divarlara gözəlcə çəkdi. Sökülən divar küncləri yeniləndi. Taban rokal boyasıyla par-par parıldadı. İşin çox hissəsi görüldü. Bu işi ancaq belə sürətlə bizim ustalar görə bilər. Sən! Oğlum, Nəriman usta, nə var, nə yox? Bitirmədin mələ işini? Azalmışım, sağ ol. Sən işini bitir, ben buraya bugün Silk Plus nümayəndisini Rüstəm Bey'i davet ettim. Çünkü biz
İlk kez böyle bir şey olacak. Biz evde burada Maya abonun rengini seçeceğiz biz burada. Sözü çok uzatmayayım. Rüstem Bey. Buyurun. Rüstem Bey, sizi burada hoş gördük. Hoş gününüze gelin. Selam aleyküm. Edesin Nurkan Bey. Gözünü sağ ol. Sende ne var be? Yaşır şükür Allah'a. Yaşır. Açtın gözünü bir de gördün ki evdesin. Bu sefer mağazada değiliz. Niye? Orası ne? Değişiklik olsun dedi. Bu Lale Hanım'ın fikriydi. Değişikliği olsun diye ne? Bence biz de desteklerdik bu fikri. İyi oldu. Hoş geldiniz. Sağ olun. Çok sağ olun. Ne getirdiniz bize? Valla Lale Hanım kesin demişti ki dekor olacak. Dekor boz renginde olacak. Ne kadar Lale Hanım əziyyət çəkəcək? Bir dəfə də Nurkan bəyin zövqünə şahid olaq da. Eləsin, baxaq görək Nurkan bəyin zövqü necədir. Sən gəlmədən öncə də işləyirdim mən burada. Tavana boya vururdum da. Ay, necə inandım dediyinizə. Seçəlim, bir görəlim. Silk plaster adına məlum olduğu kimi, silk plaster, ipək yapışdırıcı deməkdir. Yəni, məhsul tərkibində kağız deyilə bir şey yoxdur. Və kağız olmadığı üçün məhsullar nəmişdir, rütubətə daha çox dözümlüdür, daha davamlıdır. Yəni bildiyiniz kimi kağıza boylar nəmişdir, rütubət olanda atır, qaralır, belə bir şeylər hal olur. Bu məhsullarda, bizim maya boylarda belə bir problemlər olmur. Şirkət tərəfindən 20 il zəmanət verilir. İstilik və səs izolyasiya olunur. Bunu studiyalarda, restoranlarda vururlar, içərdəki səsi boğur. İstənilən çeşidləri də, istədiyin kalitədə, rənglərdə... Bəli, 300-dən artıq rəngi var, təbii ki, rəngləri boldur və istədiyiniz naxışı bu məhsulla işləyə bilərsiniz. Yəni, istədiyiniz bir fantaziyiniz varsa bu məhsullarla onu şəkilləyir divarda. Biz də sizi tam o yüzdən biz buraya niyə davet etdik? Sürprizsin. Arkanızdakı duvar bu. Arkası hamam olduğu için burada duvar kağıtları atırdı. Nemişlikli kapkaraydı. Hamamdan bir kandesans yarandırdı. İzleyiciler de gördü. Kapkaraydı. Silk plaster bunun önünü alacak inşallah. İnşallah. Yani siz o bari doğru seçim edersiniz. O zaman biz gel buraya yakına gel. Biz renkleri seçelim. Silk plaster divar üzlüyü müxtəlif temperaturlara, rütubətə və nəmişliyə davamlıdır. Bu məhsul səs və istilik izolyasiyalıdır. Əmin olun ki, silk plaster adi divar kağızlarından daha keyfiyyətli və daha ucuzdur. Bu olacaq dekoru, aha, bu olacaq qalan hissəsi. Açıq. Əla, əla, mən bəyəndim. Çok güzel, çok güzel. Beğendiniz mi? İndi daha bilmirəm bu seçime Rüstem Bey'in təsiri ne kadar oldu? Güc birlikdədir. İnşallah ki yaxşı olar. Seçimimiz güzeldir. Nurkan Bey, icazənizle ben gittim. Ölçüleri inşallah gönderersiniz. Yok yok, sen gitme. Sen gitme. Burada ölçüleri biz özümüz alalım. Olar. Sağ olun Sizem Bey. Teşekkür ederim. Görüşmek üzere. İnşallah. İbrahim'i gönderin. Baş üstüne. Görüşmek üzere. Sağ olun. Üzlüyün rahat çəkilməsi üçün 1 litrə qədər su əlavə edin. Məhsul divara qalınlığı 1-2 mm-dən artıq olmamaq şərti ilə vurulmalıdır. Hazır qarışığı hissə-hissə, xüsusi plasmas sürtkəclə bir küncdən digərinə qədər sürtülür. Üzlük divara vurulanda otaqdakı havanın temperaturu 15 dərəcədən aşağı olmamalıdır. Yeni evimin sevimli pərdə evindəyik. Elegantım bir-birindən gözəl, rəngarəng, müasir pərdə və aksesuarlar arasından necə bir pərdə seçəcək ki, baba və nənənin zövqünü oxşaya bilsin. Hələ nəvə Aytac da var, gərək seçimlərimizi ona da bəyəndirək. Lalə xanımın işi çətindir, heç onun yerində olmaq istəməzdim. Afət xanım, salam. Salam, hoş geldiniz. Yaxşıyam, siz necəsiz? Çox sağ olun. İşlər qaydasındadır, hər şey yaxşıdır. Biz də gəldik. Hoş geldiniz. Gəldik bugün, deməli, bizim yeni evin, yenə də qonaq otağının gözəl bir pərdəsini seçməyə. Hoş gəlmişsiniz, hər zaman sizi görməyə şadıq. Bu da həmçinin velvet toxunuşlu parçadır. Bunlar da pərdəlikdə çox gözəl qalır, effektli görsənirlər. Bu isə həmçinin tafta parçadır.
Əla, məncə elə bax seçimimizi bunda saxlasaq daha uyğun olar və buna uyğun da artıq sül seçək. Mən sizə ölçüləri verim. Afət xanım. Bəli. Yeni evim adından bura gələn müştərilərə endirim vardır. Hələ də bu kampaniya qüvvədədirmi? Yeni evim adından müştərilər bizə mağazamıza yaxınlaşsa, biz onlara özəl endirim eləyəcəyik. Özəl endirim. Nə gözəl. Özəl endirim olacaq. Gəlin, mütləq elegant pərdəyə yolunuz düşsün. Çox rahat yerdədir. Azadlıq prospekti ilə Həsən Əliyev küçəsinin kəsişməsində. Gəlin, mütləq Afət xanımla görüşün. Seçimlərinizi edin. İstədiyiniz rəngdə pərdə seçin və özəl endirimlər də qazanın. Yeni evin verilişi adından gəlin. Mütləq endirimli pərdə alın. Ünvanı da yazdınız. Bəli, bəli, qeyd elədik. Ünvanımız da hazırdır. O zaman səhər unutmadan pərdəmizi göndərirsiniz. Bəli, artıq sabah sonuncu günümüzdür, təmirimiz bitir və ailəmizi sabah artıq gözləyirik. Ona görə də biraz vaxtımız da azdır, hər zamanki kimi bilirsiniz. Bəli, bilirəm. Mən qaçıram. Sizə yaxşı yol, çox sağ olun, təşəkkür edirik. Sağ olun. Sağ olun. Salam xanımlar. Salam, xoş gününüzə gələk. Necəsiz, gözəl xanımlar? Sağ olun, yaxşı olasınız. Hə, gəlmisiniz təmir elədiyimiz evə. Verilişimizi izləyənlər sizin yumşaq mebel təmizliyinizi çox bəyənib. Elə ev sahibimiz də. Ona görə bu evin divanını təmizləmə işini sizin öhdənizə buraxırıq. Bəli, 166 şirkəti olaraq bu günlərdə Almaniya istehsalı olan avadanlıqlarımızın və müalicələrimizin hesabına bu divanın kimyəvi təmizliyini aparacaq. Hələ çılçırağımız da var. Bəli, məlumatımız var. Çılçırağın da təmizləməsini aparacaq. Onda nə durmuşuq? İşə başlayaq. Buyurun, xanımlar, işə başlaya bilərik. Evinizi, bağınızı, ofisinizi təmizləməyə imkan tapmasaz, 166 təmizlik xidməti sizin ideal seçiminiz ola bilər. Daha ətraflı məlumat əldə edib sifarişlərinizi verə bilərsiniz. Çox qısa zaman ərzində xidmət qeyd olunan ünvana öz heyətini göndərəcək. Bu xoş məramlı xidmətin keyfiyyəti yüksək, qiyməti münasibdir. 166-da yük daşıma, evakuasiya və usta xidmətləri də var. Bir sözlə, 166 xidmətin bütün növlərini təklif edir. Seçim eləmək sizlikdir. İşinizi tamamladınız. Çox sağ olun xanımlar. Bəli, siz də sağ olun. Biz işimizi tamamladıq. Əliniz, qolunuz var olsun. Yeri gəlmişkən 166 xidmətinin digər xidmətlərini də sadalayardınız. Siz deyin, bizim xəbərimiz olsun. 166 şirkətində təmizliklə yanaşı bir çox xidmətlərimiz də mövcuddur. Ustalıq xidməti, xalça yumma xidməti, beynəlxalq yük daşıma, respublika daxili yük daşıma, ambar xidmətimiz və başqa xidmətlərimiz vardır. Bunlar haqqında daha ətraflı məlumat əldə etmək üçün 166.az saytinə və yaxud 166 qaynar xəttinə zəng vuraraq operatorlarımızdan dəqiq və dolğun məlumat əldə edə bilərlər. Bugünlük bu qədər. Gələn həftə görüşərik. Sağ olun. Elimizə bahar gəlib, evimizə yeni kolleksiya. Lalə xanım indi hamısını göstərəcək. Gəldim, nə gəldim? Gəldim evimiz mağazasına. Pərdəmizi seçmişik, divar kağızını seçmişik. Qaldı nə? Sonda Güləşi xanımın qonaq otağı üçün mebel və aksesuar seçək. Evimiz mağazasına da yeni kolleksiya gəlib. Siz hansını bəyəndiniz? O daha gözəldir. Məncə də. Bu da gözəldir, amma bu daha fərqlidir. Bax, bunu seçək, bir küncə qoyarıq. Otağımızda Gülövşi xanımın divanı artıq, Nurkan məlumat verdi ki, 166 şirkəti gəlib, təmizləyib, kimyəvi təmizlənib və biz divan seçmirik. Amma jurnal masası,
stol, stullar və digər əşyaları mütləq seçməliyik. Çox gözəldir. Məncə Gülövşə xanımın da zövqücə olacaq, bəyənəcək. Bax, bu çox gözəldir. Divanın qabağına qoya bilərik. Ailə burada rahat otura bilər, çay içə bilər. Evimiz mağazasında endirimlər davam edir. Bütün məhsullara çox gözəl endirimlər var. Gəlin, mütləq siz də eviniz üçün gözəl aksesuarlar seçin. Gəlin, belə bir sadə bir masa seçək. Amma başqa bir oturacaqla. Məncə elə bunları seçə bilərik. Necə düşünürsünüz? Əla! Məncə də. Bu masayla bu oturacaqlar sifariş edeyim, onu da yükləsinlər maşına, vaxtımız azdır. Açığı düşünürəm ki, bizim komodun üzərində qızılı işləmələr var deyə, sarı da bizə uyğun olar. Mən elə bayaqdan bunu göstərirdim sizə. Bu bildiniz. Mən elə bildim, bunu düşünürsünüz. Onda zövqlərimiz üst-üstə düşür. Tapdım, bunları seçdim, 4 dənə də yazdıq. Nə 4 ədəd? Əlinizdə 3 ədəddir. Ay, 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 riyaziyyatdan zəifsiz, Lalə xanım. 3. Bu da 4. Saat seçirik. Saatı gəlin, siz mənə köməkli eləyin. Bayaqdan baxıram. Nə, saata baxım? Baxım da. Saata demirəmi, baxın. Bilirəm, vaxtımız az qalıb. Saat seçmək lazımdır. Yollanaq, gedək görək evdə nələr baş verib, mən də çox səbirsizlənirəm. Gedək baxaq, gəlin gedək, gəlin, gəlin. Nəhayət döşəmə kənarları vuruldu. Elegantın göndərdiyi pərdəyə baxın. Rəngi lap ürəyincə oldu. Lalə xanım bilir də bu işi. Hələ dolaba baxın. Bəh, bəh, bəh. Müasirliklə klasikanı necə birləşdiriblər? Əla, masa, saat, jurnal stolu. Məncə hər şey təsəvvür elədiyimizdən də yaxşıdır. Ooo, Nurkan bəy, necəsiz? Sağ olun, sizdə nə vardı? Biz də yaxşıyıq. Elə sizi gözləyirdik. Evimiz mağazasından bütün əşyalar gəlib. Gəlmiş çıxmış hə, gördüyün kimi. Bu da temizlənmiş, divanda. Əla oldu. Divanın bütün ləkələri getdi. Sağ olsun 166 təmizlik xidməti. 166 şirkəti, sağ olsun. Hələ bizim eşitdiyimə görə lüstrayı da təmizləmiş, çox sağ olsunlar. Divan da təmizlənmiş. Əllərinizə sağlıq, 166 şirkətinə, təmizlik şirkətinə çox təşəkkürlər. Sonra, amma ev bitmiş artıq, ustalar da gitmiş. Burada bizə qalan sponsorlarımıza təşəkkür edib adını çəkmək.
bu güzelliği göstermek. Yani bu sefer biz perdeden başlayalım. Perdemiz elegant perde. Elay, çok güzel perde göndermişsiniz. Çok teşekkürler. Sağ olun Afet Hanım, size de. Muhteşem perde gelmiş. Siz de perdelerden sipariş etmek istiyorsunuz. Altta gördüğünüz numaralara zeng edin. Ve yeni evim adından güzel indirimli perdeler alın. Çok sağ olun elegant perde. Çok sağ olun. Ondan sonra gelelim biz evimiz mağazasına gelelim. Evimiz mağazasında bu güzel masa, oturacaklar. Ne güzel, ne güzel. Evimiz mağazası. Sağ olun. Onu da hatırlatalım ki evimizstore.az'a girin. Online siparişinizi edin. Bu güzel masayı, oturacakları, hatta bu bakın. Zurnalini de getirsin. Emektaşlar size eve teslim etsinler. Çok sağ olun evimiz mağazası. Her zaman yanımızdasınız. Ondan sonra Silk Plaster. Silk Plaster'dan bu maya boylardan sipariş etmek istese altta gördüğünüz numaralara zeng edin. Ve Silk Plaster'ın çeşit çeşit renklerini her türlü kalitede vardır. Siz de zeng edin, Silk Plaster sipariş edin. Duvarlarınıza bu maya boylardan vurun ve keyif alın. Tabii ki de bunların içinde bizim baş sponsorumuz Metanet A şirketine çok teşekkürler. Niye? Çünkü ustalar kulübünün ustalarını gönderdiler. Geldiler altın kollarıyla, altın elleriyle buraya güzelce. Öncelikle ağdağdan istifade ettiler. Duvara ağdağ vuruldu. Ondan sonra tavana yüzlük, yüzlükten sonra rokul boyası ve bu muhteşem iş ortaya çıktı. Sağ olun Metanet A şirketi. Siz olmasanız biz de olmazdık. Nice nice aileleri sevindirmeye ve devam ederek. Sağ olun. Bitti, bu kadar. Geldi, kaldı Lale Hanım'ın gelmeyi. Ha bir de Lale Hanım gelmeden önce bir şey dediğim. Siz gördünüz evin başında burada eski eşyalar vardı, evin eski eşyaları. Onlar gitti. Nereye gitti? 166 şirketin deposuna gitti. Onun yerine geldi evimiz mağazasından yepyeni ailemize zurnalin masa, ondan sonra oturacaklar masalar geldi. Siz de depodan istifade etmek için altta gördüğünüz numaralara zeng edin. Operatörler cevap verecek. Hamımız buradasız. Hamı deyəndə burada Nurkan bəy və məndən başqa heç kim yoxdur. Yaxşı yarışmısınız. Ay, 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 nə gözəl. Hə, Lalə xanım özü ilə gətirdiyi aksesuarları da yerləşdirdi. Artıq ailəni qarşılamağa hazırıq. Bu arada bütün dəyərli sponsorlarımıza təşəkkürümüzü bildiririk. Elegant Pərdə, Silk Plaster, Evimiz Mağazası və 166 Təmizlik Şirkəti. Ən əsası isə baş sponsorumuz Mətanət A şirkətinə dərin təşəkkürümüzü bildiririk və informasiya dəstəkçimizi də xatırladaq. azmedia.az saytına girin. İstədiyiniz bütün bilgilər, bizim proqramla ilgili, yeni evimlə ilgili hər şey orada yazır. Necə müraciət edəcəksiniz? Hər şey orada var. Hatta bu arada bizim Instagram adreslərimizi də takip edib, oradan da bilgi alabilirsiniz ki, necə müraciət etmək lazımdır. Amma verilişimizi mütəmadi olaraq izləyən tamaşaçılarımız artıq bilir. Bizə müraciət eləmək istəyirsinizsə, yenievim@gmail.com ünvanına mütləq məktublarınızı göndərin. Məktubda otağınızın şəkillərini, ailə üzvlərinizin şəkillərini, ünvan və telefonu yazmağı unutmayın, yazın, göndərin bizə və bir gün biz sizin də qonağınız olacaq. Mutlaka gələcəz. Bir də bunu hatırlatalım ki, bizim seçdiyimiz evlər yalnız Bakı şəhərinin içərisindədir. Əjdər müəllim, bəs məni görmədiniz. Necəsiz? Çox sağ olun, xoş gördük sizi. Mən sizi bayaqdan elə burada gözləyirəm. Biraz gecikmişsiniz. Bağışdan gecikdiyinizə görə gecikmişsiniz. Neçə gündür haralardasınız? Son 3 gününüz necə keçdi? 3 gündür qonağıq, qohumların evində. Qonağıq, qohumların evində qalırıq. Darıxmısınız eviniz üçün? Darıxmışıq. Əlbəttə, həmin öz evi sevindir. Əjdər müəllim, sizdən soruşmuram. Ancaq Güləşə xanımın bir qadın kimi fikirlərini bilmək istədim. Otağın dəyişikliyini necə gözləyirsiniz? Mən Lalə xanımların Nurkan bəyə inanıram, onların zövqünə inanıram. Əlbəttə ki, onlar mən istədiyimdən də yaxşındır, remont eləyiblər. Bəh, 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 tort da var ki. Gedək, elə bir yerdə çay içərik.
Gülüşə xanım. Aycan. Canımız bir bala, necəsiz? Çox sağ olun, Allah razı olsun. Bayaqdan sizi gözləyirik. Biz də gəlmişik. Xoş gəlmisiniz. Nurkan, 3-ə qədər sayırıq. Gülüşə xanımı çox gözlətməyək. Hə, gözlətməyin, onu zaten kaç gün olmadınız. Sayalım gəlin o zaman. Başlayaq. Sayaq 3-ə qədər. Gülüşə xanım çox həyəcanlıdır. 1 2 2 dayı 3 3 mü? 5-ə qədər. 4 5 Bitti. Buyurun. Əliniz, qolunuz var olsun. Çox xoşum gəldi. Allah sizin razı olsun. Allah razı olsun. Yaxşıdır, ürəyimizcədir. Rəngi də, əsas rəngi gözəldir. Pərdəmizin rəngi gözəldir. Gözəl də gözəldir. Bizi cavanlaşdırırsınız, cavan otağı düzəldirsiniz bizim üçün. Kızım da senin hoşbaxt olduğuna, ATV'ye baktın, abiye haber verdin. Ben hemşe ATV'ye bakırdım ki siz güzel evler düzeltirsiniz. Ama inanırım ki siz en güzel evi buranı düzeltmişsiniz. En güzel proyekti. Nə tərdim, bəlkə də birinin imkanı var, birinin yox, ancaq siz bu əziz gündə bizi də sevindirdiniz. Ailəni Allah sevindirmək bizimlə sponsorlarımızın işidir ki, maşallah. Allah birini min eləsin. Sevə-sevə eləyirik, siz də sevə-sevə bizə tort gətirmişsiniz. Əlbəttə, görürük. Otan işirini. Verilişlərdə görürük, həmişə çəkilişdən sonra çıxıb gedirsiniz, əndə bunu deyil, çəkilişdən sonra oturub tort yeməmişsiniz, buraxan. Yox, çay çəkilir. Çox sağ olun, çox sağ olun. Dediniz ki, divanımızı dəyişdirməyin, amma biz onu tərtəmiz edib, 166 şirkəti ilə təmizləyib, elə yeni kimi elədik. Sağ olun, əliniz, qolunuz var olsun. Daha sponsorlarımız sizlər üçün nələr etsinlər? Allah köməyiniz olsun, sizin sayənizdə. Bu rayıqdan sayəsində, ATV-nin müdürünə də təşəkkür edirik, sizə də imkan verdilər, şərait qurdular. Təkisi kimi xeyriyədə işləyən adamlar çox olsun. Çox təşəkkürlər. Əcəl mənim. Bəli. Siz nə deyəcəksiniz? Mən də onu deyirəm ki, mən çox razı oldum. Öz evimi tanımadım. Həqiqi deyirəm, ürəklə deyirəm. Amma bir üç gün qonşuda qaldım. O mənim biraz nəhrəm elədi. Qonşu sizin nazınızı çəkmiş, biz də bu evin nazını çəkdik. Bəli, bəli. Kaç gün nazını, evin altından nələr çıxdı, nələr? Nə çıxdı onu, gizlətmişsin. Gizlətmişsiniz, bir şeylər gizlətmişsin, onları bütün tapdıq. Ustalar aldı, götürdü. Həlal xoş. Heç kəy ola bilməz. Həlal xoş. Hamısını qırağa qoymuşuq. Nə çıxıb divanın dalından, nə çıxıb, hamısını saxlamışıq. Sizin eski eşyalar getdi, 166-nın depo xidməti götürdü. İstədiyiniz zaman hansısa başqa... Bir ailəyə ya verə bilirsiniz, yəni ki. Yaxınlarınıza verə bilərsiniz, depoda sizi gözləyir. Oldu. Əjdər dayı, sonuncu gün daha evinizdə qonağıq. Tort getmişəm, gedə nə qədər istəyirəm. Gəlin. Evin eski halini izləyelim, ATV'den ayrılmayın, birazdan buradayız. Gülövşə xanım. Hacım. Otağın köhnə vəziyyətini gördük. Bəli. Tamaşaçılar da hamı gördü. Necə hiss edirsiniz özünüzü? Əla, hər şey əla. Yəni, elimizdən gəlir. Ürəyimizcə hər şey, nə bilim, bundan yaxşısını təsəvvürümə gətirə bilmirəm ki, yəni ki,
Bir əlsik yer yoxdur ki, mən deyəm ki, buranı pis edirsən, hər şey əladır, yaxşıdır. Bütün bu şirkətdə əl əməyi olan hər bir kəsə təşəkkür eləyirəm. İçində də Nurkanla, Lalə olmaqla, operatordan belə. Onlar hanı, onlar yox. Ustalardan belə, hamısı sağ olsunlar. Çox sağ olun. Allah razı olsun. Amin. Çox sağ olun, rahat-rahat, əyləşin. Biz də yavaş-yavaş gedək. Yox, sizi biz buraxan deyilik. Hələ bir tort yeyəcəyik, sonra çəkilişdən sonra oturub çay içək. Görüşürüz inşallah. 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 Sağ olun. Sağ olun. Hardan başlayaq? Təbii ki, təmirdən əvvəlki vəziyyətdən. Yeni əşyaların fərqli düzümü də var. Nəmişlikdən sökülüb tökülən köhnə divar kağızları sulu maya boyları ilə ipək kimi oldu. Hələ bəyazlığını itirən tavana baxın. Rokal boyaları ilə par-par parıldadı. Ən müasir saat evin klassik çılçırağı ilə uyğunluq tapdı. Bu köhnə masa və yumşaq mebel, bu isə yenisi. Ənənəvi qonaq otağı düzümündən fərqli olaraq, müasir düzən məncə nəinki nənə babanın, hələ övladların da xoşuna gələcək. Lalə xanımın seçdiyi aksesuarlar otağın dizaynını tamamilə tamamladı. Rahat, səliqəli, müasir və hüzurlu. Bundan gözəl nə ola bilər? Gülöyşə xanım, bu da son. Yeni otağınıza girəndə ən çox nəyə heyran qaldınız? Ən çox otaqda açıq rəngin olmasını bəyəndim. Pəncərə pərdələrimizi bəyəndim. Gəlişimizə nəvəniz səbəb oldu. Gəldik, qonaq otağınızı təmir elədik. Əlimizdən gələni elədik ki, hər şey ürəyinizcə olsun. Sonda komandamıza nə arzulayırsınız? Komandanıza təşəkkür eləyirəm. Nə yaxşı ki, ATV kanalda belə bir proyekt var. Əladır, yaxşıdır. Allah razı olsun hamınızdan. Sponsorlarımıza da təşəkkür eləyirəm. ATV kanalının rəhbərliyinə, sizə, Nurkana, Lala xanım sizə. Allah razı olsun. Bu əziz gündə bizi sevindirdiniz. Bizə əsil bayram hədiyyəsi oldu. Yoldaşımın da 75 yaşı tamam olur, ona da biz nəvəsi tərəfindən hədiyyə oldu. Aa, heç bilməmişik. Əjdər müəllimi təbrik edirik. Biz öz hədiyyəmizi verdik. Canınız sağ, üzünüz həmişə belə gülər olsun. Çox sağ olun. İnşallah biz də Əjdərin 75 yaşını bu evdə keçirərik. Qonaqlarımızı bu təzə, remont olmuş evdə qəbul edərik. Sağ olun. Sağ olun, siz də sağ olun, siz sağ olun. Ən baxımlı kanalda yeni evimizlədik. Mətanət A şirkətinin baş sponsorluğu ilə bu həftədə seçilən ailəmizin sevincinin şahidi oldunuz. Sizlər də müraciət etmək istəyirsinizsə, bunun üçün yalnız altda görünsün yeni evim atv@gmail.com ünvanına. Məktublarınızı göndərin və biz sizin də qonağınız olaq. Sonda isə bir daha bütün dəyərli sponsorlarımıza, Elegant Pərdəyə, Evimiz mağazasına, Silk Plaster-a və 166 təmizlik şirkətinə dərin təşəkkürümüzü bildiririk. Və bu proqramı, yeni evin proqramını azmedia.az saytından da izləyə bilir, hər türlü bilgiləri əldə edə bilirsiniz. Və bu arada bizləri də Instagram adreslərindən də takib etməyi unutmayın. Sağ olun, sağlıqla qalın.